Sabunçuda toxunulmaz tikinti iddiası. İcra başçısının belə söz deyə bilmədiyi şəxs kimdir? Sabunçu rayonu Elşən Mehdiyev küçəsində yerləşən park ərazisində aparıldığı bildirilən tikinti işləri ətrafında ciddi suallar yaranıb. Redaksiyamıza daxil olan məlumatlara görə, ərazidə Füzuli adlı şəxs tərəfindən həyata keçirildiyi iddia olunan tikinti ilə bağlı jurnalist araşdırmasına mane olunmağa cəhd edilib. İddialara görə tikinti aparılan əraziyə yaxınlaşan media nümayəndələrinə obyekt barədə məlumat verilməyə əvəzinə, bu obyekt elə bir adamındır ki, ona icra başçısı da söz deyə bilməz kimi ifadələr səsləndirilib. Bu isə cəmiyyətdə haqlı olaraq suallar doğurur. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev dəfələrlə çıxışlarında bildirib ki, ölkədə toxunulmaz, əvəzolunmaz şəxs yoxdur və qanun hər kəs üçün eyni tətbiq edilməlidir. Lakin Sabunçuda baş verən bu hadisə fonunda sakinlər və ictimaiyyət nümayəndələri sual edir. Əgər doğrudan da heç kəs qanundan üstün deyilsə, bəs Sabunçu rayonunda kimlər bu qədər rahat şəkildə icra başçısı belə söz deyə bilməz mesajı verə bilir? Ərazidə aparılan tikintinin hansı təyinat üzrə həyata keçirildiyi, aidiyyəti qurumlardan icazəsinin olub-olmadığı, park ərazisində hansı əsaslarla tikinti aparıldığı da hələlik açıq qalan məsələlər sırasındadır. Məsələnin diqqət çəkən digər tərəfi isə jurnalist fəaliyyətinə maneə yaradılması ilə bağlı iddialardır. Qanunvericiliyə əsasən media nümayəndələrinin ictimai əhəmiyyətli məsələləri araşdırmaq hüququ var və bu fəaliyyətə müdaxilə yol verilməsi hesab olunur. İndi isə gözlər Sabunçu rayon icra hakimiyyətinə, eləcə də aidiyyətin nəzarət qurumlarına çevrilib. İctimaiyyət aşağıdakı suallara aydın cavab gözləyir. Park ərazisində aparılan tikintiyə kim tərəfindən icazə verilib? Tikinti ilə bağlı şəhərsalma və memarlıq sənədləri mövcuddurmu? Jurnalistlərin araşdırmasına mane olunduğu iddia edilən şəxslər barədə tədbir görüləcəkmi? İcra başçısı belə söz deyə bilməz deyilən həmin nüfuz sahibi kimdir? Mövzunu diqqətdə saxlayacağıq.